Koronavirusa yoluxmuş insanda simptomlar görünməsində xəstəlikdən sonra o bir müddət virusun daşıyıcısı ola bilər. Çin alimləri tərəfindən aparılmış araşdırmanın nəticələri göstərib ki, koronavirus sağalmadan və xəstəliyin bütün simptomlarının yoxa çıxmasından sonra ən az 14 gün bədəndə qala bilər. Bununla yanaşı, bütün sanitariya gigiyena qaydalarına əməl olunarsa, xəstənin sağalmadan sonra başqalarını yoluxma ehtimalı azdır. Koronavirus infeksiyasının davamlıq dövrü bədənə daxil olan patogenin miqdarından və insanın immun reaksiyasından asılıdır. Patogenin olmamasını yalnız bir gün aralığı ilə aparılan ikiqat mənfi nəticə verən analiz müəyyənləşdirə bilər.